Hörmətli əhvalətərlər, məlum olduğu kimi 2020-ci ilin əvvəllərindən başlayaraq dünyada cəryan edən və fevral ayından Azərbaycanada idxal olunan koronavirus infeksiyasına qarşısının alınması məqsədilə dövlət və hökumət tərəfindən ilk günlərdən təxirə salınmaz və qətiyyətli tədbirlər görülüb və görülməkdədir. Prafilaktik və təxirə salınmaz tədbirlərin operativ həyata keçirilməsi üçün Azərbaycan Respublikası prezidentinin 2020-ci ilin 27 fevral tarixli sərəncamı ilə Nazirlər Kabinetinin yanında operativ qərargah yaradılmışdır. Operativ qərargah, sanitariya epidemiologiyası, sağlamlıq haqqında qanuna uyğun olaraq martın 24-dən aprelin 20-sinədək Azərbaycanda xüsusi karantin rejimi elan etmişdi. Kütləvi tədbirlər ləğv edildi, ölkəmizin quru sərhədləri bağlanıldı, şəhər və rayonlar arası gediş-gəliş dayandırıldı. Xəstəliklə mübarizənin gücləndirilməsi məqsədilə Susi karantin rejimi mərhələli şəkildə sərtləşdirildi. Bu müddət ərzində epidemiyanın Azərbaycan ərazisində yarada biləcəyi təhlükələrin qarşısını alınması məqsədi ilə dövlət başçısının təbşirlərində uyğun olaraq bütün sahələr və istiqamətlər üzrə lazımi tədbirlər görülüb və görülməkdədir. Atılmış bütün addımların əsas məqsədi vətəndaşlarımızın sağlamlığının və həyatının qorunmasıdır. Görülmüş tedbirler müspet neticeler vermiştir ve bu statistik göstericilerde de öz heksini tapmıştır. Hekimlerin tövsiyelerini ve statistik göstericilere esaslanarak April'in 27'sinden operatif karargah merheleli şekilde yumuşaldılma tedbirleri de başlamıştır. Karantin dövrü erzinde ister hekimlerin ister diğer resmi şahslarının Müraciətlərində mütlək olaraq sanitariya epidemioloqu və gigiyenik qaydalara riayət olunması əsas tələb kimi qoyulmuşdu. Əhalimizin böyük hissəsi görülmüş işləri yüksək qiymətləndirərək həmrəklik göstərdi və ilkin olaraq həmin tövsiyələrə və tələblərə riayət edirdi. Lakin təəssüflə qeyd etməliyəm ki Son yumşaldılma tədbirləri zamanı vətəndaşlarımızın böyük bir hissəsi müəyyən olunmuş qaydalara və təcrid tövsiyələrinə riayət etmədi. Bunun nəticəsi olaraq son günlər infeksiya yolxanlarının sayı kəskin artmışdır. Bunlara əsaslanaraq və tibbi qərargahın müraciəti ilə operativ qərargah bu gün qərar qəbul edib. Qərarə əsasən 6 iyul saat 0:00-dan 8 iyun saat 06:00-a dek aktiv yoluxma hallarındakı artımı səbəbindən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və Abşeron rayonunda sərt karantin rejimi tətbiq olunacaq. Qərarda göstərilən tələblərə riayət olunması məcburudur və mütləqdir. Xesteliğin yoluxma halları, diğer şehir ve bölgelerde artacağı hallarda sert tedbirler gelecekte de o bölgelerde tekraran tedbik olunacak. Kararın icra olunmasına nezaret Daxil İşler Nazirliğine havale olunmuştur. Sonda bir daha bildirmek isteyelim ki, görülen bütün tedbirlerin ali məqsədi vətəndaşlarımızın sağlamlığının ve və hayatının korunmasıdır. Sağ olun.